Biz dəfələrlə verilişimizdə bildirmişdik, elə həmkarım da dəfələrlə bunu söyləyib ki, artıq elə bir dövr gəlib çıxıb ki, müəyyən peşələr bax sıradan çıxır, əvəzində yenilər gəlir. Amma elə növlər də var ki, misal ki, bu sənət növlərinə aiddir. Onlar yaşayıb və yaşayacaqdır. Çünki özündə milli identikliyi və belə deyək ki, milli o qina kodu daşıyır. Bunlardan biri də məhz Azərbaycan əl sənət işlərinə aid olan təkəlduz və keçəkçilikdir. İndi, bəzi insanlar keçəkçiliyi tanıyırlar. Təkəlduz nədir özündə, nəyə itfa edir bir balaca, bax bu müəmmalı gəlir. Amma təkəlduz ümumiyyətlə ipəkçiliyi ilə bərabər inkişaf edən bir sahədir və çox maraqlı ki, Şəkidə bunu yaşadanlar arasında əgər əvvəllər belə deyək, kişilər çalışırdılarsa bu sahədə, artıq bu sahədə qadınlar da çalışır. Çox maraqlı. Mən sənə deyim, əvvəllər bizim qonağımız olublar təkəlduz sənətinin daşıyıcıları və maraqlı sənət nümunələrini göstəriblər. Keçəkçilik də həmçinin. Belə sənət növlərimiz doğrudan da çox maraqlıdır. Həm tarixilik, ənənəvi sənətləri yaşatmaq baxımından, həm də ölkəyə gələn əcnəbi turistlər yeri gəlmiş çox onlara, xaricilərə maraqlı gəlir ki, necə maraqlı sənət növləridir. Bunları yaşatmaq lazımdır, necə ki, Şəkidə yaşadırlar. Qullab, rəngli saplar və incə toxunuşlar. Kifayət edir gözəl bir sənət əsəri yaratmağa. Təkəlduz adı veriblər bu işlərə ulularımız. Bədii tikmənin bir növüdür. İpəkçiliyin inkişafı ilə Şəkidə daha geniş yayılıb qədim sənət. Əvvəllər təkəlduzla kişilər məşğul olurdusa, indi qadın ustalar da bu ənənəni yaşadırlar. Vəfa Mustafayeva belə sənətkarlardandır. O həm də keçə sənəti ilə məşğuldur. Deyir ki, əsrlər keçsə də nə texnologiya, nə də milli ornamentlər dəyişib. Orijinallığın qorunması daha cəlb edicidir bu sənətləri. Biz başqa yəni ölkələrin naxışlarına üst tutmağına heç də ehtiyacımız yoxdur. Çünki Azərbaycanın sənəti, Azərbaycanın naxışları çox zəngindir. Və biz xüsusilə bu keçə sənətində və təkəlduz sənətində Azərbaycanın milli naxışlarına üst tuturuq. Bizim Xan Sarayın divar naxışlarına üst tuturuq. Bizim xalça, yəni bildiyiniz ki, bizim xalça UNESCO-ya daxil olub siyahısına və xalça naxışlarından deməli ornamentlər götürürük. Bu işdə ona bacısı Aysel də köməkdir. 20 ilə yaxındır ki, bədii tikmə ilə məşğul olurlar. Sənətin sirlərini isə atalarından öyrəniblər. Vəfa Mustafayevanın sənətə gətirdiyi yenilik təkəlduz və keçəkçiliyi birləşdirməkdir. Düşündük, daşındıq, keçə sənətinə başlayaq. Keçə sənətinin başladıq tarixini öyrənməyə və araşdırmağa ki, nə cür olub, necə sənətdir və öyrəndik ki, bu Oğuz türklərinə aid bir sənətdir. Və xüsusilə bu sənət, keçə sənəti Qarabağ zonasında, Şəki və Naxçıvan zonasında daha inkişaf eləməyə başlayıbdır keçmişlərdə. Kitab-ı Dədə Qorqud dastanında belə keçəcilik sənətinin adı keçir. Keçənin hazırlanması prosesi 15-20 mərhələdən ibarətdir. Yun yuyulur, təmizlənir, daranır, didilir. Sonra isti su və sabunla yoğrularaq istifadəyə hazır vəziyyətə gətirilir. Sənətkar yeni işlər hazırlayarkən doğma Qarabağımızın tarixi məkanlarına, vətənpərvərlik mövzularına üstünlük verir. Bu bədii tikmə nümunələri emalatxanaya gələn turistlər, sənətsevərlər tərəfindən böyük maraqla qarşılanır.